Bugün media mərkəzində insan hüquqları sahəsində beynəlxalq standartların tətbiqi üzrə birgə işçi qrup erkən nigah və qan qohumluğu probleminə həsr edilmiş layihənin təqdimatını keçirib. İki aylıq layihə GHT-lərə Dövlət Dəstəyi Şurasının dəstəyi ilə həyata keçirilir. Layihənin koordinatoru Ramiz Sevdiməliyev bildirib ki, layihə gənclər və valideynlər arasında maarifləndirmə işi, valideynlər, məktəb direktorları və tədris hissə müdürləri, polislər və icra hakimiyyəti nümayəndələri üçün treninqlər keçirilməsini nəzərdə tutur. Bundan başqa şikayətlərin hüquq mühafizə orqanlarına çatdırılmasına yardım göstəriləcək. Layihə Cəlilabadda və Lənkəranda həyata keçiriləcək. Belə ki, məhz bu regionlarda erkən nigah problemi kifayət qədər kəskindir. Sevdiməliyevin sözlərinə görə bu problem şimal regionlarında da mövcuddur. O qeyd edib ki, əksər hallarda erkən nigahların təşəbbüskarları valideynlər olur. Çox vaxt yetkinlik yaşına çatmayan qızları zorla ərə verirlər ki, bu da qanunsuzdur. Sovet dövrü ilə müqayisədə erkən nigahların sayı artıb. Əsas gənclərə belə nigahlara daxil olmamağı izah etməkdir. Səhiyyə Nazirliyi bununla bağlı xüsusi proqram hazırlamalı, reklam rolikləri çəkməlidir, deyə koordinator bildirib. Bir müddət əvvəl Parlamentin Sosial Siyasət Komitəsinin rəhbəri Haydar Əcəbli 2009-cu ildə ölkədə 5000 erkən nigah olduğunu açıqlamışdı. UNICEF-in Bakı ofisinin rəhbəri Mark Harvard hesab edir ki, erkən nigahlar insan hüquqlarının pozulmasıdır. Onun sözlərinə görə bu, qızların cinsi istismarının ən çox yayılmış formasıdır. 18 yaşına qədər ananın yeni doğulmuş körpəsinin 1 yaşına qədər ölmək riski yaşca daha böyük qadının dünyaya gətirdiyi körpədən 60% çoxdur. O xatırladıb ki, 1989-cu il tarixli Uşaq Hüquqları Konvensiyasında ailə qurmaq üçün yol verilən yaş həddi kimi 18 yaş müəyyən olub. Azərbaycan qadınlara qarşı bütün növ ayrı seçkiliklərin ləğvi haqqında konvensiyaya 1992-ci ildə qoşulub.